Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Əsl sevgini ən inci özümdə, heç ətrafımda da görmürəm. Dostluq cüzlə qalıp sevgi yox. Kənarda sevgililər görəndə baxıram ki, gözlərində işıq yoxdur. Axşam az xəbər verir ki, bu sözləri dad od deyib hamı kənardakıların fikri ilə yaşayır. Baxırsan ki, cütlüklərin gözündə işıq yoxdur. Qız rəfiqələrinə, oğlan dostlarına göstərmək üçün münasibət qurur. Şəxsən özüm sevgidə, dostluqda çalışıram, istilik ötürəm. Sonda görürəm ki, hamı ədiyyalı öz tərəfinə çəkir. Dostluqla düşman olursan, sevgi ilə peşman. Vaxt keçdikcə hamının olmayan ego su çıxır ortaya. Hamımız çox eqoluyuq. Hamı dünyanı öz ekranımda görür. Dostu sevgini yaratmaq üçün çalışmalısan. Hə, amma elə bilər dünya mənimdir. Dad da o yaşadığı çətinliklərdən söz açaraq bunları əlavə edib. Həyatda o qədər çətinliklər olur ki, tez-tez olur ki, əlimi qaldırıram göyə. Allah niyə buğunu yaşayır? Ağrına keçirirəm. Hər zaman çalışmışam, çiməsə ki, kömək yolum Ölümdən qorxmuram, ancaq şikəst qalıp valideynlərimin, qardaşımın, dostlarımın boynunda qalmaqdan qorxuram. İmkan verməzdim ki, valideynlərim, dostlarım pul tapın, mənim ömrümü uzadın. Su da boğulmaqdan qorxuram. Qeydətə cinatvan və Dadocütlüyünün bir oğlu var.